Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayılan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə Azərbaycan Respublikası Milli Məclisinin müzakirəyə çıxaracaq qanun layihəsini müzakirə edəcəyik. Söhbət dünyasının dəyişmiş şəxsinin sağlam bədən orqanının xəstə insanlara bağışlanması və köçürülməsindən gedir. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda oturan Araz Mehrəli, xoş gəlmişsiniz Araz bəy. İlahiyyatçı, araşdırmaçı və məndən solda öyrəşən Mehriban xanım Zeynalova. Xoş gəlmişsiniz Mehriban xanım. Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri. Araz bəy, ilk sualı sizdən başlayaq. Məlumdur ki, artıq Milli Məclisə belə bir qanun layihəsi təqdim olunub. İnsan dünyasını dəyişəndən sonra sağlam orqanların xəstə insanlara bağışlaya və yaxud da yəni bağışlaya bilər. Bunun dini baxımından mahiyyəti nədən ibarətdir və din buna icazə verirmi? Təşəkkür edirəm Cavid bəy. Azərbaycan ictimaiyyəti üçün, ümumiyyətlə postsovet ölkələr üçün bəlkə də bu tibbi hadisə yeni bir hadisədir. Amma əgər tarixə baxsaq, İslam Kamerası Təşkilatının nəzdində İslam Fiqh Akademiyası fəaliyyət göstərir. 1988-ci ildə 6-11 fevral tarixi arasında İslam Kamerası Təşkilatının İslam Fiqh Akademiyasının bir iclası olmuşdur. 6-11 fevral tarixi arasında, 88-ci ildə. Orada həmən Fiqh Akademiyasının Elmi Şurasının bütün İslam ölkələrinə aid olan bu barədə bir qərarı var. Bugün əlbəttə məsələni bilən və bilməyən, inanclı kəsim və inanclı olmayan insanlar buna müxtəlif cür yanaşırlar. Bu da təbiidir. İnsanların sayı qədər, insanların rəyi müxtəlifdir. Amma Allah Əzzə və Cəl, müqəddəs mübarək kitabımız Quran-Kərimin Maidə surəsinin 32-ci ayəsində buyurur. Bismillahirrahmanirrahim. Mən qatələ nəfsən bi qeyri nəfsin əv fəsədin fil ard fəkənnəmə qatələ nəsə cəmiyə və mən əhyəhə fəkənnəmə əhyə nəsə cəmiyə. Azərbaycanca tərcüməsi bu cürdür. Hər kəs bir canlını, bir insanı öldürərsə, qətl edərsə, bu fəsaddır, yaxud fəsad törədirsə, elə bil bütün bəşəriyyət öldürür. Bu ayənin arxasınca Allah Taala ayəni bu cür tamamlayır. Və mən əhyəhə və hər kəs bir insanı həyat bəxş etsə, fəkənnəmə əhyə nəsə cəmiyyə. Elə bil bütün bəşər övladını, bütün bəşəriyyəti həyat bəxş etmişdir. Allah təbərək təala insanı özünün yer üzündə əşrəfi, məxluqatın ən şərəflisi, xəlifəsi yaratmışdır. İnsanın canı belə Allahın mülküdür. Əlbəttə, insanın yer üzündə mülkiyyəti var. Allah insana canı mülkiyyət vermişdir. Bir can mülkü var, bir də insanın maddi mülkü var. Evi, həyəti, torpağı, şəxsi əmlakı. Biz sırf dini baxımdan baxsaq, İslam alimlərinin rəyi bu cürdür. Heç bir halda insanın özünün söhbət diridən gedir. Öz orqanını pul müqabilində satması caiz deyil. Yəni insan həyatını yox, bədən orqanlarını yox, həyətini, torpağını, malını, maşınını, əmlakını sata bilər. Bədən orqanları Allahın mülküdür. İnsan bu cür alver etməklə həm Allahın əksinə getmiş olur, həm də öz əlini təhlükə atır. Bu baxımdan Quran-ı Kerimdə başqa bir ayə var. Allah Əzzə və Cəl buyurur ki, ey iman gətirmişlər, əlinizi bilə-bilə təhlükəyə atmayın. Amma məsələnin bu tərəfi də var. Əgər rəhmətə gedən bir şəxsdirsə, bugün dünyada İslam alimlərinin yekdir rəyi budur. Bir insan dünyasını dəyişir, bir müsəlman artıq həyat prosesi başa çatıb, həyatını sona çatdırıbsa və başqa bir müsəlmanın, başqa bir insanın yaşamağı onun bədəndəki bir orqanın götürməklə davam etdirirlərsə, əlbəttə ki, müsəlmanlar bunu caiz bilirlər, lakin əksəriyyətinin fikri budur ki, o bədəndən götürülən həmən orqan, ölünün bədəndən götürülən orqan, dirinin bədəninə nəql olunarkən diyyət verilməlidir. İslamda da bədən orqanları diyyəti var ki, hər bədən orqanın özünün diyyəti var, qan bağısı vardır. Yəni, İslam orqanın köçürülməsinə icazə verir, ancaq qarşılıq müqabilində. Şərtləri vardır. Qarşılıq müqabilində. Mehriban xanım, siz necə düşünürsünüz? Müasir dünyada hüquq baxımından bu nə qədər gerçək görünür? Ölmüş insanın hər hansı bir sağlam orqanını xəstə insana köçürülmək. Əslində, hazır ki, müasir dünyada bəzi şəxslər öz sağlamlığı devrində, yaşadıqları devrində öz orqanlarının bağışlanması ilə bağlı vəsiyyətnamə verir və yaxud hüquqi cəhətdən bunu qanuniləşdirir. Bu halda bu edilən adımlarda heç bir qeyri-qanunilik və yaxud
başqa yəni qanunsuzluqdan mənəvi və maddi heç bir mülkiyyət satılması kimi qiymətləndirmək olmaz. Bu artıq xüsusi orqanlar bununla məşğul olur, səhiyyə və yaxud digər orqanlar bununla məşğul olur və şəxs sağlığında bunu başqalarının sağlamlığını qorumaq və yaşayışını davam etdirmək üçün etibar edir. Və bizdə yəni hüquq bunu əslində qarşılıq olmadan humanizm kimi. Bu əslində Avropada katolik kilsələri tərəfindən təbliğata başladı. Hətta onlar kilsə xadimləri belə öz sağlığında bu məsələləri təbliğ etməyə başladılar və öz orqanlarını başqasına vermək və sağlamlığını qorumaq belə bir şüarlar da hazırlamağa başladılar ki, başqasının həyatını qorumaq üçün sağlığımızda öz orqanlarımızı bağışlayaq və yaxud digər başqa bir mesajlar hazırlayırlar. Yəni bu əslində bəzən hədsiz gənc olan adamların hansısa xəsarət alması və yaxud müxtəlif xəstəliklərdən əziyyət çəkməsi, onların həyatının uzadılması və yaşaması üçün aparılan addımlarıydı. Lakin onların özündə də müəyyən bir hüquq prosedur var, deyildi ki, qanunsuzluq yol verməmək üçün əgər sağlığında şəxs buna razılıq verirsə və bununla bağlı vəsiyyətnamə və yaxud digər sənədlər təsdiq edirsə, o halda burada qeyri-qanuni heç bir şey yoxdur. Bir də var ki, kimlərsə bundan qanunsuz yolda orqanların əldə edilməsi ilə məşğul olur. Bu xəstəlikdən əziyyət çəkir. Adətən xəstəlikdən əziyyət çəkənlərin orqanlarının götürülməsinə o qədər meyilli olmur. Bu hansısa hadisələr baş verənlər, məsələn, yol qəzası və yaxud digər qəzalarda dünyasını dəyişmiş sağlam adamların orqanlarını gizli yolla götürmək istəyən qruplar mövcud olur. Bunlar cinayətkar qruplardır və onların əməli təbii ki, cinayətkar əməldir və bu bir çox hallarda izlənir. Amma bu insan alveri kimi qiymətləndirmək tam doğru olmur bunun özündə. Məsələn, bəzi hallarda orqanların biz əslində bu mövzuya biz mövzunun inkişafında bu barədə sual verəcəyik. Sadəcə fikrinizi bir daha dəqiqləşdirmək istəyirəm ki, siz elə hesab edirsiniz ki, hüquqi baxımından ölü insanın orqanının verilməsi müqabilində hər hansı bir maddiyyat tələb olunmamalıdır. Bu fikirdəsiniz. Bu şəxsin özü tərəfindən hüquqi cəhətdən təsdiqlənir və burada hər hansı maddi maraq götürülmür. Və o, əgər sağlam, hər hansı bir hadisə, qəza və yaxud digər hadisələr baş verərsə, dünyasını dəyişərsə, onun sağlam orqanları başqasına köçürülməsi məsələsində əvvəlcədən razılıq verir. Və burada hər hansı maddi təminat yoxdur. Könüllü olaraq o, dünyasını dəyişdikdən sonra öz orqanlarını kimlərəsə bağışlayır. Onda və hətta o bağışlayacaq adamları da tanımır. Belə bir sual ortaya çıxa bilər ki, əgər bir adam normal insan vəsiyyət eləyir ölümdən sonra şəhər, amma məsələn 25-20 hətta biraz aşağı və biraz yaş, yuxarı yaşda olan insan təsadüf nəticəsində, avtomobil qəzasında və yaxud da hər hansı bir başqa bir təsadüf nəticəsində dünyasını dəyişir. Bu heç ölüm haqqında nəinki ölümdən sonrakı həyata düşünmür, sözün ölüm haqqında belə düşünmədiyi bir dövrdə o. O zaman onun sağlam orqanlarının xəstə adama köçürülməsi prosesində hansı hüquq pozuntular baş verə bilər? Vəsiyyəti yoxdur ortada. Yəni bunun özünün hüquq cəhətdən təsdiqlədiyi sənədlər əsas götürülə bilər. Onun yox, özü axı heç bir sənəd təsdiqləməyib burada. Yəni deməyib ki, məndən vəsiyyəti olmayıb. Qohumları bu məsələdə razılıq verə bilər. Ola bilər ki, bəzi hallarda görürsünüz ki, çox təcili şəkildə kimsə həyatını xilas etmək lazım gəlir və bu Səhiyyə Nazirliyinin xüsusi qurumları var, o cərrahi əməliyyatı ilə məşğul olan və digər köçürülmə əməliyyatları ilə məşğul olanlar, o halda qohumlarının razılığı olarsa, şəxs dünyasını dəyişdikdən sonra onun orqanının başqasına köçürülməsinə razılıq verə bilər. Burada hər hansı maddi maraqdan söhbət gedə bilməz. Əgər şəxs humanizm baxımından, insanlıq baxımından, digər şəxsin xilası baxımından bunu edirsə, buna da ki, hər adam razılıq verə bilməz. Əlaxüsusda bizdə xüsusi bir mental düşüncələr var və bu mental düşüncələrə görə öz evladının, qohumunun və yaxının
orqanın başqasına köçürülməsi onun üçün dəhşətli bir haldır və çox az halda biz bu humanizmi nümayiş etdiririk. Əslində gerçək olan budur. Təşəkkür edirəm. Araz bəy, siz bu fikirdən nə qədər razısınız və Mehriban xanımın dediklərinə münasibətiniz varsa bildirin, sonra mən növbəti sualı sizə səsləndirəm. Mənim fikrim Mehriban xanımın söylədiyi fikirlərə bundan ibarətdir. Bir əlavə etmək istəyirəm. Mehriban xanımın vurğuladığı kimi elə din də deyir ki, rəhmətə gedən insan özü vəsiyyət eləmişsə və yaxud o rəhmətə gedəndən sonra heç bir vəsiyyəti yoxdursa, onun bədəninin hansı bir orqanı xəstə vəziyyətdə, çox gərgin bir vəziyyətdə olan, ölüm ayağında olan bir insanın həyatını xilas edərsə, bu zaman dinimiz buyurur ki, onun varislərindən icazə alınır. Və yaxud da elə istisnalar var ki, varisləri yoxdur, artıq burada icazə almağa ehtiyac yoxdur. Söhbət gedir, siz dinin mövqeyini ortaya qoydunuz və qeyd elədiniz ki, din icazə verir, amma bunun qarşılığında diyə ödənilməlidir. Diyə təbii ki, bir dini termindir. Bəli. Və yəni qarşılıq ödənməlidir, haqqı ödənməlidir. Mehriban xanım isə bu prosesi məhz humanizm sayəsində, humanizm çərçivəsində həyata keçirilməsi və bir insanın həyatını xilas etmək məntiqi ilə yanaşır. Bu ziddiyyəti istəyirdim. Axı dinimizin bu barədə orqan nəqli, transplantasiya haqqında başqa bir fətvası da var. Çox yaxşı olar ki, insan bunu qarşılıqsız eləsin. Hətta savab eləsin. Əgər burada bəli, əgər halallıq istəyirlərsə diyyət ödəyə bilərlər. Hansı orqan nəql olunubsa, həmin orqanın dində diyyəsi var. Yəni əslində din də bunu şərt kimi, bəli, hər hansı bir diyyənin ödəməyə şərt kimi qoyulur. Qurani Kərimin ayəsindən yola çıxsa, kim bir həyatı xilas edərsə, elə bir bütün bəşəriyyəti xilas etmişdir. Bir də bir şey deyim Cavid bəy. Fiqdə belə bir qanun var. Bəzən istisnalar qadağaları pozar. Məsələn, bilirsiniz ki, insan rəhmətə gedəndən sonra dinimizin sırf baxışı budur, rəyi budur. Meyitin üzərindən dırnaq belə, tük belə götürmək olmaz. Amma burada istisnalar var. Məsələn, hamilə bir qadındır, dünyasını dəyişmişdir və bətindəki uşaq sağlamdır, sağdır. Artıq burada dinin hökmü budur ki, ananın bətni yarılır və uşaq xilas olunmalıdır. Bilirsiniz, orqanın pulsuz verilməyi sanki ölünün də ruhunu sevməyinə şərait yaradır. Mən bir misalla bunu... Üzürsən, burada bir anlaşılmazlığı oldu. Dinin mövqeyində harca biraz tərsliyimi şahid oldu. Mən ona görə biraz bunu açılamaq istədim ki, növbəti sualı verdim ki, yəni burada əslində dində orqanın, ölü insanın orqanının verilməsində diyəni şərt kimi qoymur. Bəli. Amma kim istəsə, o könüllü bir istəsə. Burada başqa bir sualı mən keçid almaq istəyirəm. Dini qaydalarda belə göstərilib ki, hər bir insanın yəni orqanı onun özü ilə bir yerdə dəfn olunmalıdır. Bəli. Bir yerdə, bu, bəli, belə bir qanunda var. Bəli. Dəfn olunmalıdır və əgər bir insanın ürəyi və yaxud da bir insanın böyrəyi və başqa bir işdə orqanı ona məxsusdur, onun başqasına veriləndə bu dini hökmlər, vəzifələr və hüquqlar pozulmurmu burada? Bilirsiniz, orqanların hərəsinin özünün hökmü var. Məsələn, insanda yeganə tək olan orqanların transplantasiya olunmağı, nəql olunmağı heç cürə dində icazə yoxdur. Yəni, insanın həyatı ürəkdən asılıdır. Heç cür insanın diriyən ürəyinin götürülməyi zorla, zülümlə və yaxud nəsə maddiyyatın müqabilə götürmək haramdır. Məsələn, böyrələr iki dənədir. İnsan bunu verə bilər. Əgər həyatı təhlükə düşməzsə, amma sırf maddi baxımdan ki, sualınıza gəlincə, əlbəttə ki, dinimiz... Yox, mən əslində bunu aydınlaşdırmaq istəyirəm ki, hər bir insanın böyrəyi ona məxsusdur. Yəni, mənim böyrəyim mənə məxsusdur. Mən öləndən sonra o böyrək sizə köçürülürsə, yəni onun, belə deyək, o böyrək kimə sayılır? Qiyamət günü soru sualda. Bəli, bəli. Aydındır sualınız. Məsələn, insanın qolu, özünə məxsus ayağı, qolu kəsilərkən, bədən, maddiyyatdan getmir söhbəti, ruhdan bir şey əskilmir. İnsan iki yöndən ibarətdir. Ruhi bədəndən, cismani, bioloji bədəndən. İnsan əgər bədəndən bir şey götürülübsə və canlıya köçürülübsə və o dəfin olursa, onsuz da bizim dini inancımız və dini bilgilərimiz odur ki, insan bastırıldığı bədənlə, həmən o bədənlə dirilməyəcək. Qiyamət günü başqa zərrələrdən yığılacaq və o bədənlə. Və bir insanın bədəninin, bir orqanının başqa bir insanda həyatını davam eləməyi, yəni ölü insandan götürsə, heç bir dini cəhətdən günahı yoxdur. Amma mümkün qədər Allah təbarək Allah, Peyğəmbərimiz, imamlarımız olur ki, insan nə cür rəhmət gedirsə elə dəfn olsun. Söhbət həyatı xilas etməkdən gedirsə, əlbəttə burada istisnalar vardır. Məsələn, ölünün sebebi, bayaq bir məsəl çəkmək istəyirdim. İnsan varlı bir insan, yaxud bir ictimai fəaliyyəti olan bir insan ictimai yerdə pulunu itirir və çox qəmginlənir.
çox fikirləşir ki, pulum harada qaldı, kim götürdü. Əlbəttə ki, hərə özünün bir şeyini itirəndə onun üçün narahat olur. Amma fikirləşəndə ki, bəlkə bu ehtiyaclı bir insan bunu tapıb sevinir. Artıq oradakı fikirlə buradakı fikir arasında dağla dəniz qədər fərq vardır. İnsan rəhmətə gedərkən, əgər bilərsə ki, onun bədəninin bir orqanı, bir insanın həyatını xilas edir, sanki bunun ruhu sevinir. Və bədəndən bir şey əskilərsə, qiyamət günü insan o bədənlə, əskilən bədənlə cavab verməyəcək. Qiyamət günü dirilən bədənlər tamam ayrı bədənlər. Təşəkkür edirəm. Buyurun. Mərhəmət xanım, son dövrümüzdə ən çox yayılan cinayətlərdən biri də orqan alveridir. Və Milli Məclisin belə bir qanun qəbul etməsi sizcə bu cinayətin nisbətən də olsa qarşısını ala biləcəkmi? Əslində, orqan transplantasiyası insan alveri formalarından biridir və amma indi Milli Məclisin müzakirə etdiyi digər məsələlər də var ki, bir çox hallarda, məsələn, ölkədə baş verən orqan satışı, yəni şəxsin özü tərəfindən kiməsə hədiyə verilməsi və yaxud gizli yolla satması məcbur olmadan, təsir altına düşmədən, şantaj edilmədən, yəni insan alverinin formalarını bilirsiniz də, müddət meyyarlar var. Hansı halda insan alveri kimi qiymətləndirilə bilər bu orqan satışı? Əgər şəxs qarşı tərəfdə borcasılığı və yaxud onu qorxu və yaxud təhdir, o cümlədən vəsvəsinə su istifadə etmək və digər hallarda onu qapalı vəziyyətdə saxlaya, gizli saxlaya, hansısa qapalı bir yerdə bu əməliyyatı həyata keçirdə və bundan ətraf məlumat olmayan gizli bir yerlərdə bu əməliyyatları həyata keçirdə, bu orqanı əldə edərsə, bu halda insan alveri kimi qiymətləndirilə bilər. Yəni, burada çox ciddi meyyarlar ortaya qoyulur, hansı halda insan alveri kimi bu qiymətləndirilə bilər. Bəzi hallarda görürsünüz ki, məlumatlar daxil olur ki, məsələn, bu yaxında mən mətbuatda oxudum ki, kimsə öz evladının təhsil pulunu ödəməkdən ötəri orqanını təklif edir. Böyrəyinin birini satışa çıxar. Yəni, bu könüllü gedir. Bilirsiniz, əksər hallarda öz orqanlarının başqasına köçürülməsindən razılıq verən şəxslər görürsünüz ki, notarial şəkildə könüllü məcbur edilmədən, heç bir təhdid olmadan, heç bir qorxu altında olmadan öz orqanını təklif edir. Qanunla yəni, bu icazə verilir mi buna? Qanunla buna sağlığında hər hansı bir... Yəni, burada insan alveri cinayəti kimi bunu qiymətləndirmək olmaz. Demək ki, bəli, qarşı tərəf bunu zor, güc, hər hansı vəzifə... Yəni, zorakçılıq və qapalılıq yoxdursa, artıq hüquqi məsuliyyət daşımır. Borcasılığı yoxdursa, burada məsuliyyət daşımır. Və yaxud o orqanları başqa yerə daşımaq, və yaxud gizli yolda onu əldə etmək, və yaxud onu qapalı saxlayıb o formada, belə deyək də, qeyri-stilin formada onun orqanlarını götürmür. Bu halda insan alveri kimi qiymətləndirmək mümkün olmur. Ona görə bəzi hallarda cəmiyyətdə belə söhbətlər gedir ki, orqan satışı var filan yerdə, bundan bağlı filan kəs, amma real vəziyyətə baxanda, qiymətləndirmə aparanda onu insan alveri kimi qiymətləndirmək istəyinə gəlib çatmaq istəyəndə görürsən ki, yox, burada heç bir cinayət əməli yoxdur, şəxs özü könüllü, hətta bəziləri də elanlar verir ki, mən öz orqanımı satmaq istəyirəm, yəni pul müqabilində satmaq istəyirəm. Düzdür, bu elanlar çox ciddi şəkildə nəzarət edilməlidir və öyrənilməlidir. Bəzi hallarda cinayətkar bunlardan bəhrələnmək və yaxud qazanc əldə etmək və yaxud bununla bağlı kimdənsə sui-istifadə etməyə çalışır. Amma real olan odur ki, indiki halda qanunvericilik də bilirsiniz, yalnız qohumların orqanların köçürülməsinə icazə verir, yəni yaxın adamların və gedən şəxslər də əksər vaxt özünü yaxın adam kimi təqdim edir. Qohumluğun təsdiq edən sənədlə təbii ki. Bəli, yadınıza gəlirsə, məşhur müğənnilərimizdən birinə ciyərin köçürülməsi, könüllü şəkildə şəxs heç bir pul müqabili olmadan öz ciyərini ona köçürülməsinə razılıq verdi və bunu notarial şəkildə təsdiq etdi. Yəni, burada hüquqi sənədlər mövcud olmalıdır ki, sabah kimsə bundan su istifadə etməsin. Bəzi hallarda olur ki, tərəflər arasında razılıq olur, amma o pul ödənişi kifayət qədər onu qane etmir və yaxud ola bilsin ki, bu əslində könüllü verdiyi barədə müqabiləni imzalayır. Bu, heç vaxt notaristə demir ki, notarial qayda demir ki, mən bu qədər pulun müqabilində öz orqanımı filan kəsə verirəm. Bu, yəni, orqan alqı-satqısı müqabiləsi anlayışı yoxdur, qəbul olub? Belə bir şey yoxdur. Yəni, şəxs könüllü öz orqanını kiməsə sağlamlığı naminə verəcəyi barədə notarial qayda da imzalayır, özü təsdiq edir, heç bir belə deyək, təzyiq olmadan, qorxu olmadan, hər hansı
su istifadə olmadan imzalayır. Sonra öz aralarında ola bilsin ki, hansısa anlaşmalar olur və bu anlaşma bir tərəfi qane etmirsə, o halda bunlar insan haqları ilə bağlı iddia qalxırlar. Ola bilsin ki, bəs burada əgər bir adam öz orqanını könüllü şəkildə vermə haqqında notarusda, yəni imzalayıb notarusda və həmin dediyi məbləği qarşı tərəf ödəməsə, təbii ki, orqanı köçürüləndən sonra o nə əsasında yəni, iddia qaldıra bilər və özü, müəyyən mənada hüquqi cəhətdən qanunsuzluğa yol verir. Orqanına, o şəxslər arasında problem yoxsa hüquq ona imkan verir? Onun heç bir hüquqi əsası olmayacaq, çünki orqanı başqasına bağışlamaq haqqında qanunu sənədə imzalayır ki, könüllü əsasda verdiyini özü öz xətti ilə, öz imzası ilə təsdiq edir. Üzrə, mən aydınlaşmaq istəyirəm ki, məhz müqavilənin bu istiqamətdə könüllü prinsip əsasında imzalanması bu qanunun tələbidir, yoxsa bunlar öz razılığıdır? Qanunun tələbidir, yəni qanun icazə vermir ki, kimsə öz orqanı digərinə satsın. Yalnız yaxın qohumlar öz yaxınlarına orqanlarını bağışlaya bilər. Və burada bağışlamadan söhbət gedir və həmin notarial qaydada təsdiq edilən sənəddə də bağışlamadan söhbət gedir. Və sonrakı halda kimlərsə hansısa iddia qaldırsa bu qanunsuzdur. Təşəkkür edirəm. Arada bəs siz necə düşünürsünüz? Sağlam insan, Mehriban xanımın dediyi, toxunduğu məsələni yəni sizə də soruşaq. Sağlam insan hər hansı bir problem qarşısında orqanının satışa çıxartması bu din buna necə icazə verir? Dinin baxışı bundan nədən ibarət? Aydındır, Cavid bəy, Mehriban xanımın danışdıqları sanki elə dinin hökmləridir. Mübarək dinimiz, İslam dini də əsas bizim dinimizdə insan faktoru mühümdür. İnsan faktoru. Təsəvvür edin ki, dinimiz buyurur ki, su olmayanda təyəmmüm edin. Su sizin həyatınızı qurtaracaqsa, qumla, torpaqla təyəmmüm edin, su için həyatınızı qurtar. Allah Teala insanı kəramətli yaradır. İnsan bütün canlılar içində ən qiymətli məxluqdur. Bugünkü gündə təbii, insanın hansısa bir sosial, iqtisadi probleminə görə və yaxud övladının təhsil ödənişini ödəmək üçün orqanlı sanki bir əmtə növü bazara çıxarıb satmış kimi satmağı İslam'a görə haramdır. Yalnız, Mehriban xanım da qeyd etdiyi kimi, dinimizin dediyi elə budur. İnsan könüllülük prinsipilə savab qazanmaq, bir başqa həyatı qurtarmaq amacı ilə orqanını hədiyyə edə bilir. Və insanın, yenə dedim ki, maşınını, evini satar kimi orqanı satmağı bizim dində bir mənalı olaraq haramdır. Və əslində burada anlaşılmayan tərəf bundan ibarət ki, heç kim şuurlu şəxsdən söhbət gedir, heç kim hər hansı bir orqanın, hətta dırnağının belə yəni, çıxarılmasına və yaxud da kiməsə verilməsinə razı olmaz. Amma bu insan sosial problemlər məngənəsində sıxılırsa və övladının övladına yəni təhsilinə hədiyyə eləyirsə ki, təhsil haqqı ödəyə bilmirsə və hər hansı bir orqanı çıxarırsa, bu da elə könüllü prinsip əsasından ancaq istəmədən könüllüdür. Bu baxımdan. Cavid bəy, bilirsiniz, insan ağıllı məxluqdur. Və valideynlərimiz, xüsusən Azərbaycan xalqının milli mənəvi dəyərlərində elə bir prinsip var ki, bizim valideynlər fədakardır. Ata-analarımız, valideynlərimiz övladlar üçün nələr etmirlər ki? Amma bu əsas vermir ki, dünyanın bugün iqtisadi gərginlik yaşadığı bir dönəmdə hansısa bir valideyn İxtiyarı olmadan, ona məxsus olmayan Allahın müqəddəs, mübarək əmanət olan canı təhlükəyə atsın yəni, və bazara çıxarsın. Dini mövqeyi bundan ibarət ki, əgər bir insan sağ olarkən, yəni yaşaya-yaşaya orqanının, hər hansı bir orqanını kiməsə sata və yaxud da bağışlaya bilməz. Bəli, Allah Rəsulu da sallallahu aleyhi və səlləm, gözəl Peyqəmbərimiz buyurur, müsəlman Allah yanında dəyərlidir. Ona əziyyət edən mənə əziyyət etmişdir. Məni incidən Allaha əziyyət etmişdir, Allahı incitmişdir, Allahı incitəndə Allahın qəzəbinə gələr. Təşəkkür edirəm. Mehriban xanım, burada biz yenə də əvvəlki mövzuya qayıtmaq istəyirəm. Deməli, bir insan dünyasını dəyişərsə və o insanın yaxın tanınan, yaxın ətrafında əgər ölən insanın orqanına ehtiyacı olan xəstə yoxdursa və burada ölkənin, məsələn, başqa rayonlarında həmən o insanın orqanına ehtiyacı olan insan var. Burada mümkünmü belə bir şərait yaradılsın? Əgər kasıb və çox sosial problemlərlə yaşayan bir insanın yaxını dünyasını dəyişirsə və o dünyasını dəyişən insanın sağlam orqanları varsa, onlar nədən
pul müqabilində başqa xəstəyə verib və özlərin sosial problemindən çıxartmasınlar. Yəni, biz ancaqlı xəstəliklə götürməyək ki, indi elə sağlam insanlar var ki, o qədər problemləri var, hətta xəstəliklərdən də çətindir. Evləri yoxdur, yeməyə çörəkləri yoxdur, uşağının paltarı yoxdur və s. Yəni, onun qarşılığında bu problemlərin həll eləmiş olar. Bu məsələdir. Bilirsiniz, söhbət ondan gedir ki, orqan köçürülməsi çox qiymətli əməliyyatlardır. Və hər ölən şəxsin də orqanı köçürülə bilməz. Yəni, onun da müddəti var ki, mən bayaq dediyim kimi, ola bilsin, qəzadan kimsə qəzaya düşüb və o hüceyrələrin tam ölməməsi məqamı var ki, hər bir dünyasının dəyişməsi də, məsələn, 1-2 gündən sonra onun orqanı kimi. Burada xüsusi əməliyyatlı məhlullar var, dərmanlar var, dərman bir aparatları var. Orqan saxlama şəraiti var. Orqan transplantasiyası ilə bağlı klinikalar ən çox Çində və İsraildədir. Və o orqan bankları var ki, məsələn, xüsusi orqanlardır və bunun qara bazarı da var. Dünyada belə bir qara bazar da mövcuddur ki, bu cinayət əməlidir və bu ciddi şəkildə təqib edilir. Mən dünya təcrübəsindən soruşacaqdım, yer gəlmişsin o mənada. Yəni, bu orqan köçürülməsinin dünya təcrübəsində nə kimidir? Yəni, təcrübəsi var mı? Ən çox dünyada geniş yayılmış mərkəzlər, biraz da cinayət əməli mövcud olanlar bu Çindədir və eyni zamanda İsraildədir və daha çox qara bazara meyilli və bir çox insanlar məhz o demək, orqan banklarından istifadə etmək üçün İsrail və yaxud Çinə üst tutular. Hətta Çində kifayət qədər çox klinikalar var orqan köçürülməsi ilə məşğul olanlar və bunların hamısı təbii ki, qanuni yolla ola bilsin ki, əldə edilmir və dünyasını dəyişmiş şəxslər razılıq verirsə, o halda onlar bu orqan banklarını yaradır və kimlərsə ehtiyacı varsa və illərlə orada növbədə dayananlar var. Məsələn, böyrəyindən əziyyət çəkən adamlar var ki, çox çətin vəziyyətdədir, növbədədir və orqanı əldə etmək üçün növbəyə dayanır, hansısa klinikalara müraciət edir və axtarışdadır ki, kim bunu tez ona əldə etməyə kömək elə. Məhz bu baxımdan bəzi hallarda qara bazar mövcud olur və bu qara bazarda çox rahat şəkildə, dediyim kimi, ya insan alveri ilə bağlı, kimlərsə aldadılır, onların sağlam olan şəxslərin, sağlam olan şəxsin böyrəkləri daha böyrəyi və yaxud bədənin digər orqanları daha əldəyişir, nəinki dünyasını dəyişmiş şəxslərin. Orada müəyyən məqamlar var ki, yenə təkrar edirəm, hər bir ölən şəxsin orqanını götürmək və onu başqasına köçürtmək mümkün olmur. Burada uyğunluq olmalıdır, ölən şəxsin hansı müddət ərzində öldüyü və dünyasının dəyişdiyinə neçə saat keçməsi, hüceyrələrin nə qədər sağlam olması və digər məsələlər vacib amillərdən biridir. Və ona görə görürsünüz ki, qara bazar mövcud olur və qara bazarda kifayət qədər yüksək qiymətlər olur. Bundan sui-istifadə edən insanlar var ki, cinayət əməli ilə məşğuldur, yüksək məbləğlər müqabilində bu orqanları təklif edirlər. Məsələn, hətta gözün qışası, bəzən uşaqların dərisi, bəzən digər-digər orqanlar var ki, onlar hədsiz bahalıdır və bunu əldə etmək üçün cinayətkar bütün vasitələrə əl atırlar. O ki, qaldı bizim ölkədə. Bu cür hallarla bağlı, məsələn, ölən şəxsin orqanlarını kasıb və yaxud çox çətin vəziyyətdə olan şəxslərə bağışlaması bu şüur məsələsidir. Yəni, olsun ki, insanlar hətta öldüyü şəxsdən gəlir götürmək marağında, öz problemini həll etmək. Bunun müəyyən səbəbləri olur. Məsələn, bəzi hallarda ənənələrimiz təmtəraqlı yas mərasimlərinin keçirilməsi və yaxud hansısa digər problemlərin həlli ilə bağlı məhz bu vasitədən istifadə etmək. Mən hesab edirəm ki, bu qeyri-insani münasibətdir və bundan bağlı ümumiyyətlə, cəmiyyətdə ciddi şəkildə təbliğatlar aparmaq lazımdır ki, hər hansı hadisə baş verərsə və digərinin həyatını xilas etmək mümkündürsə, bundan qazanc götürmək heç də insani davranışın nümayişi deyil. Və baxın, bəzi insanlarımız indi təbliğat aparır və bundan bağlı çağırışlar edir, sağlığında öz orqanlarının bağışlaması ilə bağlı çıxışlar edir. Var artıq bir neçə belə insanlar ki, bu barədə çağırışlar edirlər. Amma bunun özündə də mənəvi bir
dayanıqlıq olmalıdır və onun qohumları bunu həyata keçirtməlidir. Biz bilmirik, həyat dünyasını dəyişəndə sonra həmin şəxslərin qohumları buna razılıq verəcək, yoxsa yox. Və bu nə qədər ciddi şəkildə həyata keçiriləcək, kimisə həyatı ilə bağlı xilas baş verəcək. Yenə deyirəm, burada daha çox ənənəvi davranış, şuur, insanların digəri qarşısında məsuliyyəti və insanpərvərliyi hissinin təbliği məsələsi gücü mövcud olmalıdır. Belə götürəndə xalq olaraq çox mərhəmətliyik. Bir-birimizə dəstək və bir-birimizə yardım etməyə hazır. Amma orqan məsələsində bu çox ciddi məsələdir. Təşəkkür edirəm. Burada biz hələ şuur olaraq o qədər formalaşmamışıq ki, yaxınımızın, hətta baxın, dünyasını dəyişən insanların ekspertiziyaya gedərkən nədən dünyasının dəyişməsinin müəyyənləşməsi məsələsində mübahisələr olur. Yaxınları hətta yaxınları ehtimal edirlər ki, onun orqanları götürür. Hətta bununla bağlı iddialar da qaldırmaq istəyənlər, mübahisələr edirlər. Hətta rüşvət verib qarşısını almağa çalışırlar. Hətta o ekspertizanın qarşısını, onun bədənin yarılmamasına qədər rüşvət verib bunun qarşısını almaq istəyənlər var. Çünki qəti şəkildə əleyhinədirlər ki, öz evladlarının, yaxınlarının, qohumlarının bədəni yarılsın və orada hər hansı ekspertiza aparılsın. Ona görə yenə deyirəm, biz hələ, mən düşünmürəm, biz hələlik hazırıq ona ki, biz dünyamızı dəyişdikdən sonra öz orqanlarımızın bağışlanmasını şüar olaraq deyə bilərik. Amma mənəvi, ruhi baxımdan eyni zamanda... Edək deyir, yancaq edəcək kimi, bu biraz sual. Burada hələ tam hazırlıqlı. Təşəkkür edirəm. Araz bəy, biz bilirik ki, Azərbaycan cəmiyyəti həm də bütün hallara rəğmən müsəlman cəmiyyətidir. Və haqqında müzakirə etdiyimiz mövzu da yeni mövzudur. Bu, həm Azərbaycanın hüquq sistemində yenidir, həm də dini mövzuda, yeni dini mövzudur. Düzdür, buna dinin artıq mövqeyi ortadadır, deməyən qaydalar çərçivəsində, müəyyən kriteriyalar çərçivəsində icazə verir. Sizcə, belə bir qanun qüvvəyə minərsə, Azərbaycan cəmiyyətində bu nə qədər və nə qədər müddətə oturuşa bilər və yaxud da qəbul oluna bilər? Cəmiyyət bunu necə qəbul edəcək sizcə? Həm də bunu mənəvi yükü, yəni mənəvi yükündə xahiş edirəm, qeyd edəyim. Bilirsiniz, Azərbaycan xalqı tək-tük yeganə xalqlardandır ki, mənəvi cəhətlər, mənəvi dəyərlər cəhətdən çox varlıyıq. Bizdə milli mənəvi dəyərlərimiz var, dini dəyərlərimiz var. Bir də dünyəvi dəyərləri Azərbaycan xalqı çox asan alır və dünyaya transformasiya edir. Onun üçün də bizim xalq bütün yeniliklərə çox açıq xalqdır. Söz yox, fəlsəfədə bir qanun var, inkarın inkar nəzəriyyəsi. Əlbəttə, yenilik köhnəliyi, köhnəliyi, inkar ilə cəmiyyətdə qarışdırmalar var, şuurun, ictimai şuurumun hazırlanması var. Dinin, dediyiniz kimi, nəzəri ortadadır. Allah Peyğəmbərdə bir hədisdə buyurur ki, bütün xəstəliklərin çarəsi var, xəstələnərkən həkimə gedin, ölümdən başqa bütün xəstəliklərə çarə axtarın. Bu sözün özü, bu hədisin özü elə bir bizə bir yön verir, impuls verir ki, insan əgər ölərkən orqanda bağışlayırsa könüllü şəkildə və bir həyat xilas edirsə bunun nəyi pisdir? Və dinimiz dediyi dəyərlərdən, əgər o orqan və ya xanımın da çox gözəl qeydiyyəti kimi o orqan yeni bir sahibinə təmənnasız alver olmadan çatarsa nə əla, nə gözəl. Nəticədə bir insanın ruhu şaddır, başqa bir insanı xilas etmişdir. Əlbəttə, İslam elmin əleyhinə deyil, elmin özü İslamdır. Allah Rəsulü də bir hədisdə buyurur ki, elmlər bir neçə yerə bölünür. Din elmi, bir də bədənlərdən bəhs eləyən tibb elmi. İslamda tibbə böyük önəm vardır. Böyük Allah Rəsulü özü Mədinəyə gələrkən Mədinə əhli ilə şərt kəsdi. Mədinəyə Bizansda həkim gəldi. Kralın göndərdi, peyğəmbər hədiyyə elədi. Həkim bir il ərzində xəstə görmədi. Peyğəmbərin yanına getdi, dedi: "Ya Rəsulallah, sizin müsəlmanlar xəstələnmir." Deyir: "Niyə xəstələnmir?" Amma yanımıza az xəstə gəlir. Deyir, mən Mədinəyə girərkən, ey mənim Məsihi qardaşım, insanlarla şərt kəsdim. Doymadan qalxın, acmadan yemək. Yəni, bunun özü də gigiyenik cəhətdən, tibbi cəhətdən İslamın tibbə olan münasibətini göstərir. Cəmiyyətimiz əlbəttə bir mənalı qarşılamayacaq. İslamın hökmünü bir daha deyirəm. İnsan rəhmətə gedərkən ya vəsiyyəti ilə, ya da vəlilərdin, yəni varislərin icazəsi ilə ölü şəxsin orqanı köçürülə bilər. Amma diri adamın orqandan alverinə İslam bir mənalı olaraq yox deyir. Təşəkkür edirəm, çox sağ olun. Mənim ağam, yekun sözü xahiş edirəm, bir cümlə ilə fikirli tamam edirəm. Bu
çox maraqlı mövzudur və çox aktual mövzudur. Çünki bir çox insanlar bəzi çətinliyə düşəndə öz orqanlarının satılması ilə öz vəziyyətini dəyişmək istəyir. Əslində, belə götürək, bu heç də bütün problemləri həll etmir. Orqanın satılması onun hansısa qısa müddətli probleminin həllinə nail ola bilər. İnsanlar orqanını satmaqla öz problemlərini qısa həll edib, sonra xəstə düşərək, daha ağır vəziyyətə düşərək, daha ağır problemlərin içində çabalamağa başlayacaq. İlk öncə insanlar bunu anlamalıdır. Yəni, siz hər hansı orqanınızı satırsınızsa, bundan 1000, 2000, 5000 pul alacaqsınızsa, bu sizin probleminizi qısa müddətlə həll edəcək. Amma sonraki devirdə sizin sağlamlığınızda ciddi problem olacaq və siz daha ağır problemlərlə üzləşəcəksiniz. Odur ki, daha yaxşı olar ki, orqanlarınızı satmaq yox, daha çox öz fəaliyyətinizdə, inkişafınızda, hansısa sahədə çalışmağınız üçün resurslar əldə edin və özünüzün inkişafına, öz ailənizin inkişafına və onların rifahının yaxşılaşmasına çalışın. O ki, qaldı ölən şəxslərin orqanlarına verilməsi, bu fərdi məsələdir. Və o kəs ki, bunu etməyə gücü çatırsa, mənə elə gəlir ki, bizim din xadimimizdə dəstəkləyər, o Allah qarşısında da, insanlıq qarşısında da kimin həyatını təmənasız xilas edirsə, bu ən gözəl bir addımdır və belə insanları alqışlamaq, tanıtmaq və onları təbliğ etmək lazımdır. Təşəkkür edirəm, dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz dünyasını dəyişmiş insanın sağlam orqanların xəstə insanlara köçürülməsi mövzusunu müzakirə etdik. Ümid edirəm ki, inşallah belə hallar olmayacaq və hər birizə can sağlığı arzulayıram və çalışaq sağlam olaq ki, kiminsə orqanına ehtiyacımız olmasın. Təşəkkür edirəm.